Salam sabahınız xeyir qardaşlar. Gördüyünüz 170 baş. Ay maşallah, ay maşallah. Gördüyünüz 170 baş, bax belə. Birinci, ikinci qarına şişəklər satır. Hamısı da yelin üstündə. Baxın əzləyicilər. Hamısı da yelin üstündə. Buyurun. 170 baş birinci, ikinci qarına. Bax hamısı belə. Buyurun baxın dostlar. Kimlər istəsə əlaqə saxlasınlar. 170 baş doğmamış, bax belə birinci, ikinci qarına şişəklər. Hamısı yelin üstə. Heytə, heytə. Buna baxın, ay maşallah, ay maşallah. Bu nədir? Ha, belə bir şey harada var? Ay, ay. Hamısı birinci, ikinci qarına doğmamış şişəklər, qardaşlar. Buyurun, kimlər istəsə. Buna bax, buna bax, buna bax. Ekranı dağıdırıq. Buna bax, makinadır da. Bunu görənlər bilir də nədir, bilənlər bilir bu nə məhsuldur. Buna bax, doğmamış toğullar, buna bax. Biri bir mələkdir, Allahın olsun, biri bir mələk. Hamısı bax belə yerin üstədir, qardaşlar. Hamısı boz şişəklər, özdəki nə? Məhsul. Buyurun dostlar, baxın. Kimlər istəsə əlaqə saxlasın bizim. Buna baxın, buna baxın.